Salam, əziz gözəl balalarım. Hər birinizi kanalımda xoş gördüm. Əziz balalar, keçək bugünkü dərsimizə. Bu günlər mən sizə riyaziyyatdan 2-ci sinifdən keçənlərin təkrarı. Biz bu təkrarı niyə edirik? Hər birimiz yay tətilindən qayıtmışıq və ola bilsin ki, 2-ci sinifdə keçdiklərimizi unutmuşuq. Gəlin, keçək dərsimizə. Birinci misala keçək. Birinci misalımız uşaqlar. Asantda ədədin iki qatından istifadə etməklə tez hesablayın. Uşaqlar, siz bunları sütun şəklində edə bilərsiniz. Eyni zamanda da tez hesablamaq üçün alt-alta da hesablaya bilərsiniz. Amma bunu sütuna ehtiyac yoxdur. Təşkilləri bir toplayırsınız. 4 ilə 4-ü toplayırsınız. 8. 2 ilə 2-ni toplayırsınız. 4. Cavabınız nə oldu? 48. 32 ilə 32-ni toplayana nə edir uşaqlar? Tez hesablayın. 2 ilə 2, 4. 3 ilə 3, 6. Deməli, cavabımız 64 edir. 16 ilə 16. Nə edəcək uşaq? 6 ilə 6, 2 yazırıq bir yadda. Bir yaddamız var. 1 ilə 1 topladıq. 2 bir yaddamız da vardı. 3 cavabımız elədi nə? 32. 3 ilə 3-ü toplayırıq tez. 6, 46. 4-dən 4 topluyuruq. 8, 86. Hə, indi 24-dən 25. Fikir verin uşaqlar. Bayaqlam 24-dən 24-ü topluyurduq. İndi 24-sə gəl 25. Baxın, birinci toplanan olduğu kimi qalıbdır. İkinci toplanan bir vahid artıbdır. Deməli, cavabımız necə olacaq? 48-in üstə 1 gəlin tez beyninizdə və 49. Yenə birinci toplanan olduğu kimi qalıb, ikinci toplanan dəyişilibdir. Onda 64-ün sizə bir gələcəyim. Beynimdə 65. Yəni, bunu oturub hesablamaya ehtiyacı yoxdur. Baxın, toplamanın komponentləri hansıdır uşaqlar? Toplanan, toplanan, cəm. Birinci toplananın heç bir dəyişikliyi olmayıbdır ikinci sütunda. Amma ikinci toplananda dəyişikliyi var. Hər biri bir vahid artır. Ona görə cavabımız da bir vahid nə olur? 60 olur. 16 üstə gəl 17 eləyir cavabım. 33. 43-ün isə 44 gələndə 87. Aha, keçək bu tərəfdəkinə. İndi isə uşaqlar, bu birinci sütundakı vardı ha, bu misallar. Bu birinci sütundakı. İndi ikinci sütunda onun çıxmasıdır. Yəni, ədədin iki qatından istifadə etməklə misal vardı ha. İndi onun çıxmasıdır. 48-dən 24 çıxanda nə edəcək? Elə 24-ün özü. 64-dən 32 çıxanda yenə 32. 32-dən 16 çıxanda 16, 86-dan 43 çıxanda elə 43. Ümid edirəm ki, başa düşdünüz. Keçək növbəti misala. Tez hesablama üsulunu araşdırın. Bu üsulla cəmi şifahi hesablayın. Uşaqlar, baxın, deməli, 45 üstə gəl 19, üstə gəl 19 bərabərdə 64. Bu 19-u görürsünüz. Bax, bu 19-u bir vahid artırıbdır. Eləyib nə? 20. 20. Yəni, təxmini 19 hansı onluğa yaxındır deyə düşünürük və 20-dir. 45-in üstə 20 gəlib, eləyib 65. 65-dən də 1 çıxanda uşaqlar nə eləyibdir? 64. Gəlin, buradakı misalda biz hesablayaq. Baxın, uşaqlar. 69, bax, burada fikir verməli olduğumuz rəqəm budur. Yuvarlaqlaşdıracağımız rəqəm budur. 69 təxmini hansı rəqəmə yaxındır? 70-ə. 70-in üstə 24 gələcək. Çıxacaq 1. Niyə? Çünki 69-u bir vahid artırdım. Həmin artırdığım vahidi nə edəcəm? Çıxacaq. 70-in üstə 24 gələn nə edir? 94. 94-dən də 1 çıxana cavabımız nə edir? 93. Keçək növbəti misalımıza. Aha. 27 üstə gəl 59. 27 ilə işimiz yoxdur. 27-nin olduğu kimi saxlayırıq uşaqlar. 59-a biz baxacaq. 59 hansı onluğa yaxındır uşaqlar? 60-a. Demək, 59-u bir vahid artırdıqsa deyincə, bir vahid də çıxacaq. 27-nin üstə 60 gələndə uşaqlar 87. 87-dən də 1 çıxanda nə edir uşaqlar? 86.
6. Görsüz rahatlıqla cavabımızı neylədik? Tapmış olduq. Keçən növbətimiz var. Aha. 52 üstəgəl 39. Bir de burada fikir verməli olduğumuz rəqəm 39'dur. 39 təxmini hansı onluğa yaxındır? Əlbəttə ki 40'a. 52 üstəgəl 40 çıxaq 1. Cavabımız edir 92. 92'dən de 1 çıxanda cavabımız edəcək 91. Keçək növbəsinə. -29 16. Burada fikir verməli olduğumuz rəqəm 29. 29 uşaqlar hansı onluğa yaxındır? 30'a. Yəni əgər kimsə tapa bilmirsə, beynində bir anlığa ədəd oxunu canlandırsın. 29'dan sonra gələcək ədədimiz hansıdır? Əlbəttə ki 40. Onluqlarımız hansıdır? 10 artır. 10, 20, 30, 40, 50, 60, 70, 80 və 90. 30 üstəgəl 16. Aha, bir vahid artırmışdıq rəqəmimizi. Digər artırdığımız qədər də çıxırıq. 46. 46'dan da bir çıxanda mən tez bir başa yazıram. 45. Amma siz geniş şəkildə yaza bilərsiniz. Aha, yenə də bu tərəfdə də hesablayaq deməli. Aha. Bax burada hansı ədədi, hansı onluğa yaxındır? Bu 28. Onluğa yaxın olan ədədimiz budur. 46'ını saxlayırıq olduğu kimi. 28 hansı onluğa yaxındır? 30'a. Mən bunu neçə vahid artırdım? 2 vahid artırdım. Düzdür mü? 46'ın üstü 30 gələndə elədi 76. 76'dan da axı 2 vahid artırmışdım. Həmin o 2-ni çıxıram. Cavabım 76'dan da 2 çıxanda cavabım 74. 38 üstəgəl 54. Aha, baxın, bu 38 hansı onluğa yaxındır? 40'a. 40'ın üstüne 54 gəlirəm. 38'i 2 vahidə artırdığıma görə həmin 2-ni çıxıram. 94. 94'dən de 2 çıxanda cavabım elədi nə? 92. Keçək növbətisinə. 27 üstəgəl 18. Bax, 18 hansı onluğa yaxındır? 20. 27 üstəgəl 20. Çıx 2. Niyə görə çıxırıq 2-ni? Dedi axı, əgər ədədi nə qədər artırsa, bir o qədər də çıxmalıyıq. 27 üstə 20 gəldi 47. 47-dən də 2 çıxanda 45. Deməli, 48. 48'e bakın. Hansı onluğa yaxındır 48? 50'ye. 50 üstəgəl 33. Çıx 2. Niyə? Çünki 48'i 2 vahid artırdıq. 50 üstə 33 gələndə 83. 83'dən de 2 çıxanda 83'dən de 2 çıxanda neyinir? 81'idir. Siz bunu alt alta hesaplamaq da hesablayabilirsiniz. Ama alt alta hesaplamaya ihtiyaç yoxdur. Bu cür şəkildə şifahı həlləsəz, tez bir zamanda həll etmiş olarsınız misalı. Keçək növbəti misalı. Aha. Deməli uşaqlar, burada nümunələri araşdırın. Nə üçün birinci halda bir əlavə edilmiş, ikinci halda bir çıxılmışdır? Misallar şifahi həll edin. Baxın uşaqlar. Bax biz deməli misallarımıza gəlin baxaq və araşdıraq görə niyə birinci halda bir gəlinibdir, ikinci halda bir çıxılıbdır. Uşaqlar, bu yuxarıdakı misal toplamaya aid idi. Bu misalımız ise misal üçümüz çıxmaya aiddir. Gəlin çıxmanın komponentlərini yadımıza salaq. Azalan, çıxılan, fərq.
Deməli, burada 64 azalan, 39 çıxılan və fərq. Hesablamaq üçün nə edəcəyik? 64 çıxılsın 39. Bu 39-u nə edəcəyik? Yuvarlaqlaşdıq. Hansı ədədə yaxındır uşaqlar? 40-a. 64 çıx 40. Uşaqlar, biz burada çıxılanı bir vahid artırdığımıza görə bir vahid üzərinə gələcək. Deyəcəksiniz, niyə toplamada axı çıxırdıq, amma çıxmada isə əksinə topluyuruq. Niyə? Çünki çıxılan azalanı bir vahid daha da çıxdığı üçün biz neyəcəyik? Üzərinə bir vahid də gəlmiş olacaq. 64-dən 40 çıxanda 24. 24-dürsə də bir gələndə uşaqlar cavabımız nə elədi? 25. 83 çıxılsın 69. Yenə 59-a baxaq. 59-u bir vahid artırır. Hansı onluğa yaxın olur uşaqlar? 83 çıxılsın. 59 hansı ədədə yaxın olur uşaqlar? 60-a. Həmin 60-ı bir vahid artırım, 59-u bir vahid artırıb 60 etmişdiksə, üzərinə də bir gələcək. Çünki burada çıxılanda daha da azaldığı üçün üzərinə bir gəlirik. 83-dən 60 çıxanda 23, 23-ün üzərinə də bir gələndə 24. Burada fikir verməli olduğumuz 19. 19 hansı onluğa yaxındır? 20-yə. Demək, 72-dən çıxırıq 20-ni, üzərinə də bir gəlirik. Eləyir 52, 52-nin üstə də bir gələnə cavabımız deyilir 53. Keçək növbəti misala. Yenə fikir verməli olduğumuz rəqəm nədir? 29. 96 çıxaq. 29 hansı onluğa yaxındır? 30. 30-un üstə də 1. Cavabımız nə edəcək? 96-dan 30 çıxanda 66, 66-nın üstə də 1 gələndə 67. Mən də burada yaza bilmədim. 67. Yəni bunun cavabı nə oldu? 67. Aha, buradakı nümunəyə baxın. 89-dan 24 çıxanda 65 edib. Gəlin 89-u görürsünüz və hansı onluğa yaxın eləyibdi? 90. 90-dan 24 çıxıb 1. Amma bayaqdan biz çıxma məlində axı üzərinə də bir gəlirdi. Niyə görə burada görəsən çıxılıbdı? Baxın, bayaqlarım dəyişən çıxılanı idi. Amma burada isə bu misalda azalanı onluğa çevirik. Hansı onluğa yaxını ona çevirdiyimiz üçün işlər dəyişir. Niyə görə dəyişir? Əgər azalanı siz bir vahid artırmışsınızsa, çıxılanda da bir vahid deməli, nə eləməlidir? Bir vahid, əgər siz azalan bir vahid artırmışsınızsa, demək çıxanda da bir vahid çıxmalısınız ki, cavabınız uyğun olsun, doğru olsun. Gəlin baxaq. 49 hansı onluğa yaxındır? 50-yə. Demək bunun bir vahid nədir? Artırmış oldum. Çıx 23. Artırdığıma görə bir vahid də çıxacağım. 50-dən 23 çıxanda uşaqlar nə edir? 27. 27-dən bir vahid çıxanda 26. Əgər siz qıraqda 49, əgər deməli 49 çıxaq 23, 6-6-lı bu cür şəkildə də hesablasınız. Baxın. 9-dan 3 çıxanda nə edir? 6. 4-dən 2 çıxanda 2. Yəni gördünüz 26. Bu şəkildə də hesablaya bilərsiniz uşaqlar. Keçək növbəti misala. Səsən 9 çıxılsın 46. 89 hansı onluğa yaxındır? 90-a. 90 çıxılsın 46. Çıxılsın 1. Cavabımız 90-dan 46 çıxanda 44. 44-dən də 1 çıxanda 43. 79 hansı onluğa yaxındır? 80-ə. 80 çıxılsın 37, çıxaq 1. Deməli, 80-dən 37 çıxanda uşaqlar cavabımız eləyir 43. 43-dən də 1 çıxanda 42.
Yine 59 hansoluğa yaxında 60'a. 60'dan çıxırıq 24'ü, çıxırıq 1'i. Cavabımız eləyəcək uşaqlar, birbaşa deyin hesablayın. Cavabımız eləyəcək nə uşaqlar? 35. Keçək növbəti misalımıza uşaqlar. Deyir ki, rənglənmiş hissə neçə dəqiqəyə uyğundur? Uşaqlar, əvvəlcə biz bilməliyik ki, 1 saatımız neçə dəqiqədir? 1 saatımız 60 dəqiqədir. 1 günümüz nə qədərdir uşaqlar? 24 saatdır. Ümid edirəm ki, bunları unutmamısınız. Unutmayın, 1 saatımız 60 dəqiqədir. 1 günümüz 24 saatdır. 1 dəqiqəmiz də uşaqlar, 1 dəqiqəmiz də. Bir dəqiqə. 1 dəqiqəmiz də uşaqlar, 1 dəqiqəmiz də 60 saniyədir. Bunları unutmayın. Bunları bilməsəz siz deməli günləri hesablamaqda çətinlik çəkə bilərsiniz. Və unutmayın. Burada deməli siz saatların arasında dəqiqələr 5-5 gedir. Baxın. Burada da 5 dəqiqə olur. Burada da 5. Burada da 5. Hamısının arası 5 olur. Deməli 12 ilə 3-ün arasında neçədir? 5 dəqiqə var. 5 üstə gəl 5 üstə gəl 5. Nə ilə də 15. Deməli burada neçə dəqiqə işləyibdi? 15 dəqiqə. Tapdıq buranın dəqiqəsini. Keçək B variantına. Aha. Sayırıq. Gəlin birlikdə sayaq uşaqlar. 5 10, 15, 20, 25, 30. Deməli, B-də neçə dəqiqədir? 30 dəqiqə. 30 dəqiqə olanda uşaqlar buna saatin yarısı da deyirlər. Yarısı. Keçək növbətisinə. C variantında. Yenə gəlin birlikdə sayaq. 5, 10, 5-5 sayırıq. 15, 20, 25, 30, 35, 40. Və yaxud altdan sonra bilirsiniz ki, deməli, yarısıdır. Yəni, 30 dəqiqədir. 35, 40. Tezliklə tapırsınız ki, neçə dəqiqədir? 40 dəqiqə. Siz qalmış sözündə istifadə edə bilərsiniz bu şəkildə. Qalanda uşaqlar dəqiqənin qalan hissəsini hesablayırsınız. 5, 10, 15, 20. Deməli, neçə dəqiqə qalıbdır saatin tamam olmasına? 20 dəqiqə. Sonra keçək növbəti misala. Misal 5-ə. Saat neçədir? Bir dənəsi nümunə şəklində sizə verilib ki, deməli, nümunə şəklində verilib 10-30 uşaqlar və 22-30 həm səhər vaxtı göstərib, həm də axşam vaxtı. Baxın, biz əgər saatı deyiriksə, 12-dən sonra 12-yə kimi, deməli, səhər olanda 12-yə kimi göstərir. Gün orta olanda artıq 1-ə biz 13, 2, 14, 15, 16 və yaxud da göstərilən rəqəm neçədir? 1 deyilmi? 1-in üzərinə 12 gələndə tez rahatlıqla tapırsınız. 13, saat 2 deyilmi? Üzərinə 12 gəlirsiniz, gün orta vaxtı tapırsınız. Saatını bilmək istəyirsiniz. 14. Görürsünüz. Hər birinin üzərinə 12 gəlməklə gün orta vaxtı tapmağınız mümkündür. 12-nin üzərinə gələndə 24 olur. Gecə vaxtı, axşam vaxtı biz ona nə deyirik? Saat 0-0 şəkildə göstərilir. Gəlin, indi burada B variantına baxaq. Deməli, saat neçədir? 08-00. 08-00. Biz buna İstəyirik, axşam vaxtı 8-in üstə 12 gələndə nə edir? 20-00. Bu şəkildə yazırıq. Keçək bu tərəfə. İndi neçədir gün? Deməli, 12-15 dəqiqə. Axşam vaxtı olanda, gecə olanda burada 00 yazacaq, 15. Keçək bu tərəfə, D variantına. Deməli, 04 əgər səhər vaxtısa 04:45 dəqiqədir. Əgər yox, biz bunu gün orta vaxtı ilə yazsaq 12 gələcək üstünə eləcək 16:45. Bu günlük dərsimiz uşaqlar bu qədər. Növbəti dərsdə görüşənə dək hələlik.